Salam uşaqlar, bugün 9-cu sinif üçün KSD 1-dir. Gəlin başlayaq. Birinci deməli sualımız belədir. Sinonimami yivləyətsə slava. Sinonim deyəndə, yəni yaxın mənalı sözlər. Gəlin baxaq. Silni dobri, güclü, mehriban, tvördi, jostki, bərk deməkdir. Svetli, sevirni, deməli svetli, açıq rəngdə olanda svetli deyilir. Və sevirni, şimal deməkdir. Мягкий, юмшах, маленький, да, кичик, палача. Альбетаки, бурда, твердый, жесткий, пизда, синонимды. Пизда, синонимды. И кинджи суал. Найдите соответствие. Так, уйгунну утап пахлазым, да, келем пахах. Старый автомобиль. Чуйна автомобиль. Большая тень. Кинчикадан, дзинцин, большая тень. Və belli qolub. Deməli, D variantı. Ax görsün. Deməli, D variantı düzgün cavabdır. Üçüncü suala keçək. Çislitilnə 2 upotribləyəcə sə slavami. 2 deyiriksə, uşaqlar, bunu bilməlisiniz. 2 sayı mürskoy rodnan və sredni rodnan uyğun gəlir. Sredni rodnan. Deməli, biz həmi kişi, həmi orta cinsdə olan deməli, sözləri seçməliyik. Əlbəttə ki, rayal və qus. 2 rayalə və 2 qusə deyə bilərik. Çətvördə, выберите верный вариант. Приехать командировки, вернуться экскурсии и спуститься по лестнице. Deməli, uşaqlar, burada Bizdə verilibdir 3 sözünü və onları nöqtələrin yerinə yazmalıyıq. Gəlin yazaq. Məsələn, приехать из командировки olur. Вернуться с экскурсии и спуститься по лестнице. Deməli, A variantı burada düzdür. Keçək növbəti bizim 5-ci sualımıza. Какой пословице есть антонимы? Hansı atalar sözündə, deməli, антоним var. Учиться никогда не поздно, öyrənmək heç vaxt geç deyil. Кто рано встает, того удачу. Kim tez durur, onu da şans gözləyir, belə deyək də. Старый друг лучше новых двух. Köhnə dost, iki yeni dostdan yaxşıdır. Век живи, век учись. Yəni, deyir ki, əbədi yaşa və öyrən də, ömür boyu belə deyək. Əlbəttə ki, burada bizə antonim lazımdırsa, Старый və новый deyə, yəni köhnə, təzə deyə də yeni belə. Bunlar əlbəttə ki, antonimdir. Deməli, C variantı burada düzdür. Altıncı, выберите верный вариант. Подойти, burada da sözünü düzgün şəkildə yazmalıyıq. Подойти к окну, отъехать от дома и доплыть до берега. Седьмой вопрос. В переносном значении употреблено выделенное слово в словосочетаниях. Деməli, uşaqlar, burada переносное deyiriksə, məcəzi mənada olan deməli, söz birləşməsini seçməliyik. Gəlin, baxaq. Тяжелое положение. Çətin vəziyyət. Тяжелая папка. Ağır bir qovluq. Тяжелая жизнь. Ağır bir həyat. Тяжелый груз. Ağır yük. Тяжелый çimadan. Ağır çimadan. Burada da məcəzi mənada əlbəttə ki, biz Deməli, тяжелое положение seçə bilərik və тяжелая жизнь deyə. 8-ci sualımız. Со словами мой, твой сочетаются слова. Mənim, sənim deyə əvəzlik, yəni mənsubiyyət əvəzlikləri, mənim, sənin demək istəyirsə, əlbəttə ki, bu mürskoy roda. Deməli, bu əvəzliyin yanında mürskoy roda aid, deməli, isimlər olmalıdır. Gəlin, baxaq. Так, ремень сөзі бар бұрда, кәмәр, мой ремень, мұрской род. Так, бұны юхары қалдырым, чүнкі. Аға, белі. Ремень, мой ремень дейлік, дүздіме? Демәлі, мұрской родды бұрда. Ондан сонра, цель, моя цель, бұ женский родды. Моя ладонь дейлік, женский род. Мой путь, мұрской. Моя подпись, женский. Мой календарь, буда мужской,
и мой стиль дейлисе, әлбәтті ки, буда. Демәлі, бұрда мұрской ремень, мой твой ремень, сәнін, демәлі, мәнім, сәнін кәмәрін, дүзді ме? Дея білерік. Сонра, так, путь, мәнім yolum, сәнін yolundu. Так, календар, тәкvim, мәнім тәкvim, сәнін тәкvim, дейлі, вә, мәнім стилін, сәнін стилін, дея, біз стил сөзі сетірік. Белім, 1, 4, 6 вә 7, дүзді. Geçen növbəti bizim sualımıza 9-cu sual. Так, ага. Только во множественном числе употребляется существительное. Ancaq, deməli, cəmdə olan söz hansıdır? Улицы. Burada küçələr. Bunun tək halı var. Улицы, məsələn. Ondan sonra рисунки. Şəkillər burada. Şəkil deyə. Onun, belə deyək də, tək halı var. Biblioteki. Kitabxanalar. Biblioteka deyil. Onun tək halı var. Düzdür mə? Kanikulu sözü həmişə cəmdə olan sözdür. Tətil. Десятое. В прямом значении употреблено выделенное слово в словосочетаниях. Легкое задание. Deməli, burada da прямое значение deyil. Yəni, həqiqi mənada olan biz söz birləşməsini seçməliyik. Deməli, легкое задание, yəni asan bir tapşırıq. Легкая лопата, yəni asan, burada yüngül də belə deyək. Легкое deyəndə bu şəkildə. Легкая лопата, yəni yüngül bir kürək. Yəni bel deyirlər də лопат. Легкий вопрос, asan sual, легкая сумка, yüngül bir çanta, легкая походка, bir gözəl yerişdir də belə deyək. Yüngül yerişdir belə deyək. Əlbəttə ki, burada deməli, həqiqi mənada olan hansıdır? Легкая лопата и легкая сумка. Qalanları çünki məcazi mənadadır. 11-ci suala keçək. На бульваре построили павильон. Павильон какой? Новый и красивый. Niyə mən, deməli, pavilyon sözündən, deməli, sual verim? Çünki bilirsiniz ki, sifət baxır nəyə? Əlbəttə ki, isimə. İsim hansı cinsdədirsə, elə o sualı da verir. Pavilyon qakoy? Novi, krasivi, deməli, D variantı seçirik. 12-ci sual. Ukajite, v kakom rədu slava danı v yedinstvinnəm çizli. A və tək halda olan, deməli, sözləri seçməliyik. Adresa. Адреса, ünvanlar, sonra kruşka, fincan, zadaniya, tapşırıqlar, çisla, rəqəmlər, kolosa, təkərlər, yablanya, almağacı, vaza, rubaşka, yəni vaza və köynək. Əlbəttə ki, burada tək halda iki söz, D variantda vaza və rubaşka. Keçək növbəti bizim 13-cü sualımıza. Только в единственном числе употребляются слова. Burada da ancaq tək halda olan sözlər hansıdır? Yəni, onun cəmi yoxdur. Əlbəttə ki, burada neft və mebel. Onlar həmşə, onların cəmi yoxdur uşaqlar. Noç, meç, krov, avtomobil, peçin, novos. Bu, ona aid deyil, deməli. 14-cü sualımız. Выберите верный вариант. Deməli, burada da sonluqları tapalıyıq. Sifətin sonluqları, əlbəttə ki, isimdən biz sual veririk sifətə. Plamya qakoyi, silnayi, güclü alov və dver qakaya, jelesnaya, dəmir qapı, deməli, oya və aya. 15-ci tapşırıqda, 15-ci tapşırıqımız. Он бежит, да? Найдите ошибку в употреблении выделенного слова. Демели, древнее племя. Дюзды племя какое? Древнее. Так, кядим тайфа. Далекий путь. Путь какой? Далекий. Узуньол. Шелковый ткань. Язлапты. Яни. И пять парча. И народная песня. Халк Магнеса. Песня какая? Народная. Шахлар. Ткань сөзім. Bu, женский род tadı. Ткань какая deyiriksə, onda шелковая ткань olmalıdır. Deməli, C variantı da səhv var. İndi mətnimiz var uşaqlar. Mətni oxuyaq, tərcümə edək. Ondan sonra da burada qalan sualları bu mətnə görədir.
Пошли. Первые книги появились в Древнем Египте. İlk kitaplar gelin Misir'de demeli. Orada olublar. İlk pisali atruki na bumagi, sdelani iz listov papirusa. Onlar papirusu vereklerinden hazırlamış çağızda. Demeli, el ile orada yazırdılar. El yazısıydı. Во время Римской империи многие книги были записаны на пергаменте. Roma империясы dövründe çoğla kitaplar pergament üzerine yazılmıştır. Этот материал изготавливали из кожи животных. Бу материалы, демей, хейван дәрісінен hazırlamıştılar. Пергаменты разрезали на листы и скрепляли их между собой. Демей, пергаменты табагалары кесілді вә бір-біріне бәркедірділер. Эти листы были похожи на современные книги. Вә бу, демей, вәрекләр, яни, муасир китаплара бәнзейірді. Так, в 15 веке в Европе был изобретен печатный станок, и книги стали печатать на бумаге. 15-ci əsrdə Avropada deməli mətbə ixtira edildi və kitablar kağız üzərində çap olunmağa başladı. В наши дни каждый год печатаются миллионы книг на всех языках мира. Deyir ki, hazırda dünyanın bütün dillərində hər il milyonlarla kitab nəşr olunur. 16-cı sual belədir. Deməli, словосочетание каждый год можно заменить словом. Каждый год, yəni hər il, başqa cür necə deyə bilərik də? Ежегодно deyə bilərik. Ежегодно deyə hər il. Ежеминутно, məsələn, hər dəqiqə. Ежемесячно, hər ay, məsələn. Ежедневно, yəni hər gün belə deməkdir. Və biz ежегодно deyə seçirik ki, hər il deyə. 16-cı, так, indi 17-ci sualımız. Синонимом выделенного в тексте слова является, так, мәтінде хансы сөз бар, келім бақақ, скрепляли бар, ұшақлар бақ, скрепляли, оның синонимы, скрепляли, бәркедірділер, яғни. Так, әлбәтті ки, соединили, так, соединили. 18. Укажите антоним словосочетания «в наши дни». В наши дни, yani bizim vaxtlarda, bizim günlərimizdə deyəni, наши дни deyiriksə, əlbəttə ki, budur da в прошлом, yani keçmişdə demək istəyirik. Antonio, в наши дни indi, amma bizim günlərdə, məsələn, indiki, yani indidən söhbət gedir, в наши дни. Amma bizə antonim lazımdır deyə, biz deyirik ki, keçmişdə deyə, в прошлом deyə seçirik. Так, 19-da, gəlin baxaq, 19-da cümlə qurmalıyıq, gəlin baxaq. В древнем Египте книги писали от руки на бумаге, изготовленные из листов папируса. D variantı seçirik. Так, 20-ci sualımız da belədim. Укажите верное утверждение. Бурда да дюзгюн, демели ифадэн сешмелий. В древнем Египте бумагу изготавливали из кожи животных. Гелимисерде хейван дэрстан чагас хазарлайрдылар. Станок для книгопечатания изобрели в древнем время. Чап машина, демели гадим ромада идзат эдельмишти. Книги, записанные на пергаменте, были похожи на современные. Пергамент специально язвымыш китаплар, муасир китаплара бензирды. И первые книги писали вручную на пергаменте. Иль китаплар пергамент специально эль или язвымыштыр. Демели, эн дюзгюн вариант, бурда дже варианты. Книги, записанные на пергаменте, были похожи на современные. Ирэ ушаклар, сау олум, кюрюшарий.